Allahu akbar. Ukrayna ordusunun tərkibində vuruşan Çeçenlərdən ibarət Şeyx Mansur adına batalyonun döyüşçüləri Gürcü partizanları ilə birgə düşmən ordusuna qarşı əməliyyatda iştirak edib. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi döyüşçülər meşəlik ərazidə atıcı silahlardan ateş açaraq işğalçı Rus ordusunun mövqeyinə doğru hərəkət edir. Nə? Allahu akbar. Я чё? Ёрчик, ты занимаешься в момент? Ты можешь выйти туда? Ладно. Они поближе идут, с каждым выстрелом. Вверх есть сумма. Охуй, это ухом, чем хата обеивается, если выйти, где не тешься. Опа! Эрдики, все, есть контакт.